valla çatdıra bilmirəm. Saatdıran icra hakimiyyətinin dəfələrlə gəlməyimə baxmayaraq, mənim şikayətimə baxan yoxdur. Muxtar müəllim, bütün nə gedirəm deyirəm ki, müəllim, bəs belə bilə də bu uşağın dərmanları var. Ayda müəllim, 300 Muxtar müəllim kimdir? Kəndin icra nümayəndəsidir. Kəndin icra nümayəndəsi, Qıraqlı kəndin nümayəndəsi. Övladı epilepsiya xəstəliyindən əziyyət çəkən Cəmilə Vəliquliyeva dövlət qurumlarından şikayətçidir. Saatlı sakini olan şikayətçi tez-tez icra hakimiyyətinə gedib övladın dərmanla təmin olunmasını istəyir. Amma hər dəfə əli boş qayıdır. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Saatlı rayonun Qıraqlı kəndində Vəliquliyeva Cəmilə Vaqif qızı. Bu epilepsiyalı xəstə uşağın anasıyam. Vallahi ki, nə bilim. Epilepsiyası olan xəstə uşaq birinci qrup 50 olan 50-liyi kəsiblər. Siz bununla bağlı şikayət edirsiniz. Yox, uşaqlara birinci qrup vermirlər. İkinci bu dərəcəli xəstədir bu uşaq. Xəstədir, ağır vəziyyətdədir. Yanvar ayında uşağın pensiyasını dayandırıblar. Bir dəfə imtina gəlib. İkinci dəfə Sosial Nazirliyi olmuşam martın 4-də 2020-ci ildə. Deyiblər ki, gedin təmin eləyəcəyik də, gəl vurun göndərin, nə bilim, nə inir. Gəldi burada koronavirusla əlaqədar hər şey düşdü ortalığa, qaldı uşaq yarımçıq. Mən bu uşağı nəyinə malcə elətdirim? Valla çatdıra bilmirəm. Saatdıran icra hakimiyyətinin dəfələrlə gəlməyimə baxmayaraq, mənim şikayətimə baxan yoxdur. Muxtar müəllim, bütün nə gedirəm deyirəm ki, müəllim, bəs belə bilə də, bu uşağın dərmanları var. Ayda müəllim, 300 Muxtar müəllim kimdir? Kəndin icra nümayəndəsidir. Kəndin icra nümayəndəsi, Qıraqlı kəndin nümayəndəsi. Mən bu uşağın dərmanlarını ala bilmirəm, çatdıra bilmirəm. Əgər bilirik də, dövlətimizə başa düşürük, koronavirus düşüb ortalığa, Sosial Nazirlik dayandırıb, icra hakimiyyəti mənə köməklik eləsin, mən bunun dərmanlarını alım. Səhidə xanım köməklik eləyir. Əlilliyin bərpa eləsin. Əlilliyin bərpa eləsin, birincisi. Pensiyasını versin. Pensiyası düzəlsin, verilsin. Mən ambulator müayinə yazır, 12 ildir bu uşaq ambulator müayinələrdədir. Gedirəm, gəlirəm, gedirəm, gəlirəm. 8 ildir, 10 ildir bu uşaq xəstədir. Səhər Allah qonun kildi məndir açıram. Bu uşaq o qədər ağır vəziyyətə düşür ki, yeni maşında gələndə... Tənha qadınam. Az təminatlı ailəyəm. Xəstəxanada xadimə işləyirəm. 243 manat pulla. Mən ayda 100 manat beynəlxalq banka kredit ödəyirəm. 143 manatdan siz dolu deyin. 190 manat sizə verildi mi? Yox, verilmədi. Mən 140 manat pulla, bax, bu uşağın pensiyası kəsir, mutlu dərmanlarını alım, yeməyini alım, paltarını alım. Uşağın, nə bilim, bütün tələbatlarını, özü, nə bilim, xəstə uşaqlar kimin evində var, bilir də. Bəli. Ki, hər şey tələb eləyir. Bəli. Hər şey istəyir. Qurana and olsun, bu dəqiqə mən evə qayıtmağa yol pulum yoxdur. Bəli. Təsəvvür edin ki, mən nə vəziyyətdəyəm. Aydın. Mən görən 20 manat pulum, 650 manat bu dəqiqə mənim İslama borcum var. Aptekə borcluyam. Aptek də deyir ki, get borcumu verginəm, verim. Aptek dərmanı pulum verməyənə sonra mən nətər də atdığı dərmanların adını sadalasam dəhşətə gələr. Xaşı, kimdən xaşı edirsiniz köməli gələsin? Mervan Əliyevadan,